Hamını salamlayıram, Məngülüyə mikro sevimli dad kanalıma hoş gəlmişsiniz. Mən bugün qış üçün acika reseptini hazırlayacağım. Buna bilmirəm salat deyilir və yaxud da tomat deyilir. Bir on biləm ki, adından da məlumdur ki, bu hazırlayacağımız salat mı deyim, tomat mı deyim, çox acı bir acı olandır. Ona görə də bunun adını acika qoyublar. Və bu acika üçün bizə lazım olacaq. Burada mən götürmüşəm 2 kilogram təmizlənmiş qırmızı şirin bibər, 1 kilogram orta böyüklüyündə pomidor və 2 ədəd acı bibər. Demək olar 2 ədəd deyil, bunu ikisini birləşdirsəm 1 ədəd eləyər. Mən bugün çox acıdan istifadə etməyəcəm. Nə qədər də adı acika olsa da, mən bu hazırlayacağımı acı etməyəcəm. Çünki evimizdə uşaq var, ona görə də acı xoşlanmırlar, yiyə bilmirlər. Və davam eləyək. Bizə 2 stəkan günəbaxan lazım olacaq. Günəbaxan yağı lazım olacaq. Zövqə görə duz və 2 baş bizə sarımsaq lazım olacaq. İndi isə necə hazırlayırıq? Bibərləri, pomidorları, buradakı hamısını ət çəkən maşından keçirdirik. Əgər sizdə blender varsa, blenderlə də çəkə bilərsiniz. Amma ət çəkən maşından çəksəniz, lap yaxşı olar. Çünki blenderlə çəkəndə bunlar çox çəkilirlər və həm görkəmini itirirlər, çox çəkilmiş olurlar. Ona görə də çalışın ki, ət çəkən maşından çəkəsiniz. Gördüyünüz kimi mən artıq bütün ərzaqları ət çəkən maşından çəkdim. İndi isə 1 stəkan günəbaxın yağı əlavə edəcəm. İstəsəz 2 stəkan eləyə bilərsiniz və zövqə görə duz. Hələlik 1 xörək qaşığı duz əlavə edin. Sonra isə əgər duzu az olsa yenidən əlavə edə bilərsiniz. Və indi isə qoyacam qazın üzərinə. Qaynara düşənə yaxın düşürtməyəcəm qazdan və qaynara düşəndən sonra haradasa 30-40 dəqiqə pişirəcəyim. Əlbəttə ki, arda bərdə qarışdırmaq şərti ilə. Gördüyünüz kimi artıq bizim acikamız qaynara düşdü. İndi isə dediyim kimi 30-40 dəqiqə acikanı pişirəcəyim, arada bərdə qarışdırmaq şərti ilə. Bilirsiniz, mən hər qış üçün salatlara və yaxud da ikralara uksus qatıram. Yəqin ki, o bir videolarımda görmüş olarsınız. Amma nədənsə acikaya qatmıram. Amma siz istəsəniz, yəni qata bilərsiniz. Əlbəttə ki, bu da zövqə görədir. Əgər qatsanız, 6%-lik uksus qatın və haradasa 1 xörək qaşığıyla 1. Artıq 30-40 dəqiqə keçdi. Bizim acikamız hazırdır. Mən altını söndürürəm. Və burada gördüyünüz qaynayan sudur. Belə bir su qaynadırıq. Görürsünüzsə, bankaları mən artıq yumuşam, qurutmuşam. Və indi göstərəcəm necə etmək lazımdır. Beləcə bankanı tuturuq. Qaynayan suyun altına və burada buxar gedir, buğ gedir demək olar. Gördünüzsə, bankanın rəngi uje ağardı. Haradasa belə bir dəqiqə saxlayırıq. Bir dəqiqə keçəndən sonra acikalarımızı doldururuq bu bankanın içərisinə. Artıq mən bütün acikaları bankalara yığdım. Beləliklə, mənim acikamdan 3 banka acika elədi. Bu isə yenə də həmişəki kimi artıq qaldı. İndi isə mən göstərmək istəyirəm necədir. Qatılığı belədir, rəngi isə çox gözəldir. Hələ bu kameradan yaxşı görsənmir. İnandırım ki, çox ləzzətlidir, çox dadlıdır. Hələ ətrinə söz ola bilməz. Belədir. Ümid edirəm ki, bəyəndiniz. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Aşağıda da öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Bu videomu like edib paylaşın ki, başqaları da baxıb fayda götürə bilsinlər. Siz də hazırlayın, peşman olmarsınız. İndidən hazırlayan hər kəsə nuş olsun. Sağ olun, hələlik.
Əziz izləyicilər, bir şey nəzərimi cəlb etdi. İndi sizə göstərəcəm. Heç demə bu bankada nə vaxtsa acıqa olubmuş və biz onu almışıq. Hələ bankanın üzərindəki yazıya hələ indi fikir verirəm. Burada yazılıb domaşnaya acıqa, yəni ev şəraitində hazırlanan acıqa. Bəlkə kənardan elə görsənir ki, mağazadan alınıbdır, amma özünüz də gördünüz ki, mağazadan alınma deyil və bu acıqanı mən hazırladım. Əlbəttə ki, bu bir istək video idi. Bir xanım məndən xahiş etmişdi. Onun üçün də xətrinə dəymədim, hazırladım. Əslində, mən istəmirdim qış hazırlığına acıqa hazırlayım, çünki fikrimdə yox idi. Amma istək video olduğu üçün qərara gəldim ki, hazırlayım. Və yaxşı ki, hazırlamışam. Ürdəklər də çox bəyəndilər, əsas da yoldaşım.